Herkese selamlar. Biz bugün sizlere su şişesinin işe hazırlanmasını göstereceğiz. Bunun için bizlere sınav şişeleri işletibi, kimyevi stekan, qıl və su qabı lazım gelecek. Və işi Leyla görəcək. İşləyək. Və bunun için su qabının ağzını açırıq. Qıfı onun ağzına qoyuruq. Və kimyəvi stəkan vasitəsilə onun ağzına su tökürük və ehtiyat edirik ki, qaşmasın. Və qıfı götürərək su qabının ağzını bağlayırıq. Su şişəsi dar boğazlı sınaq şölənin içinə su tökmək üçün istifadə olunur. Bunu indi praktik olaraq görəcək. Su şişəsini ehmalca sıxırıq. Ve böylece işimiz hazırdır.